Gənclər və İdman Nazirliyi Dialoq və Əməkdaşlıq uğrunda İslam Konferansı Gənclər Forumu tərəfindən Beynəlxalq İslam Əməkdaşlıq Təşkilatı modeli Gənc Liderlər Zirvəsi tədbiri keçirilir. Mayın 12-sinə dək davam edəcək İYƏT modeli gənclərə diplomatiya və əməkdaşlıq dünyasını təsvir edən simulyasiya oyunudur. Oyun çərçivəsində gənclər İslam Əməkdaşlıq Təşkilatının gündəliyində duran vacib məsələləri müzakirə edir, beynəlxalq əməkdaşlığın gücləndirilməsi naminə strategiya planları hazırlayırlar. Bu oyunlar indiyənədək İstanbul, Kazan, Kuala Lumpur və Məşəd şəhərlərində keçirilib. Azərbaycanın ev sahibliyi ilə təşkil olunan növbəti tədbirə İYƏT-in 35 üzv ölkəsini təmsil edən 100-ə yaxın gənc liderlər qatılacaq.